Azərbaycanda müstəqil informasiyanın internet kütləvi informasiya vasitəsilə yayılması, həmçinin istifadəçilərin sürətli internetə çıxış imkanları Kanada hökumətinin dəstəyi ilə Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun Bakıda Həyat Regency otelində keçirdiyi rəqəmsal hüquqlar, perspektivlər və reallıqlar mövzusunda milli konfransında müzakirə olunub. Kanadanın Türkiyədəki səfirliyinin siyasi müşaviri və müvəqqəti işlər vəkili Flip Trimpli tədbir iştirakçılarını salamlayaraq bildirib ki, Kanada üçün ifadə azadlığının onlayn məkanda geniş yayılması əsas prioritetlərdən biridir. Trimpli çıxışında onlayn iştirakçılığın təbliğinin artırılmasına yönələn layihələrin vacibliyini vurgulayıb. Reallıq belədir ki, Azərbaycan hökuməti aktiv istifadəçilərə, tənqidçi jurnalistlərə və blogerlərə qarşı təzyiqləri artırır. Beynəlxalq standartlar üzrə internet medianın inkişafı sayəsində yerli müstəqil qeydlərlə əməkdaşlıqdan imtina edir. Konfransa dəvət alan rəsmi şəxslərin heç biri tədbirə qatılmayıb. Bunu Rəti sədri Emin Hüseynov deyib. Beynəlxalq Media Dəstək Təşkilatının proqram rəhbəri Günarə Axundovanın moderatorluğu ilə keçən birinci paneldə rəqəmsal medianın durumu müzakirə olunub. Çıxış və müzakirələrdə medianın təhlükəsizliyi məsələsinə diqqət yetirilib. Hakimiyyətin təqibləri nəticəsində özünü senzura Azərbaycanın internet məkanında əsas qırmanca çevrilir. Bura jurnalistlərin və blogerlərin narkotik maddə, silah saxlamaq kimi ittihamlarla həbsini də aid etmək olar. Bunu Rətinin hüquqşünası Günay İsmayılova bildirib və hazırda müxtəlif qondarma ittihamlarla həbsdə olan aktiv internet istifadəçilərin adlarını xatırladıb. Kanal 13 internet televiziyasının rəhbəri Anar Orucovun fikrincə, onlayn media dinamik inkişaf edir. Bununla yanaşı kiber cinayətlərin baş verməsi adi hala çevrilir. Azərbaycan hakimiyyəti isə buna qarşı heç bir tədbir görmür. Ənənəvi medianın internet üzərindən yayılması genişlənir. Əhalinin 70% internetdən istifadə edir və bu normal göstəricidir. Bu fikri iradlara cavab xarakterli çıxışında Mətbuat Şurasının sədri Mavini Müşfiq Ələsgərli səsləndirib. Vaxtaşır xüsusi xidmətin və polisin təqibləri ilə üzləşən, sosial şəbəkələrdə populyar olan Sancaq Satirik səhifəsinin rəhbəri Mehman Hüseynov bildirib ki, təzyiqlər pulla ələ alınma və qorxutma şəklində baş verir. Konfransda ikinci panelə Beynəlxalq Irix təşkilatının yeni media layihəsinin rəhbəri Anjela Nikuara moderatorluq edib. Sərtləşdirmə tendensiyaya çevrilir və ölkə parlamenti də buna rəng qatır. Belə ki, öncə jurnalistlərə, sonra da deputatlara parlament binasında smartfonlardan istifadə qadağan edilib. Bu, hüquq pozuntusudur və bu tendensiya digər qurumlara da keçir. Çıxışlarda bu məsələ tənqid olunub. Arex-in hüquqşünası media eksperti Ələsgər Məmmədli deyib ki, faktiki olaraq Azərbaycanda istehlakçıların hüquqları kütləvi şəkildə pozulur. Çünki bir çox yerlərdə, əsasən əyalətlərdə adamlar sürətli internet imkanlarından məhrumdur. Media Hüququ İnstitutunun direktoru Rəşid Hacılı bildirib ki, Hollandiya, Estoniya kimi ölkələrdə internetdən bərabər istifadə imkanlarının yaradılması qanunvericilikdə əksini tapıb. O, internetin elektrik, su, qaz, telefon kimi universal xidmətlər siyahısına daxil edilməsinin vacib olduğunu qeyd edib. Orta Asiya və Güney Qafqaz Söz Azadlığı Şəbəkəsinin sədri Azər Həsrət, internet azadlığına məhdudiyyətlər olduğunu etiraf etməklə Azərbaycanda onlayn medianın durumunun bir sıra Avropa ölkələrindən geri qalmadığını iddia edib. Sonra konfrans çıxışlar və sual-cavab şəklində davam edib. Konfransa yekun vuran Rəti sədri Emin Hüseynov etiraf edib ki, internet məkanının, xüsusilə də sosial şəbəkələrin azadlığını müdafiə etmək getdikcə çətinləşir və bunun üçün vətəndaş cəmiyyəti qüvvələri səfərbər etməli, təşəbbüsü əlinə almalıdır.